Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Azərbaycanın ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin Hərbi Əks Kəşfiyyat Baş İdarəsinin sabiq rəisi General Nizami Şirinov və qurumun tərkibində olan idarənin rəisləri işləmiş Elcan Abdullayev, Elman Tahirov və əməliyyat müvəkkili işləmiş Nadir Nəzirovun cinayət işi üzrə zərər çəkmiş şəxslərin adları məlum olub. Cinayət işində 4 zərər çəkmiş Emin Abbasov, Rahib Ağayev, Vüqar Ağayev və Mirzəli Yusifov var. İttihama görə təqsirləndirilənlər bu şəxslərdən hədə qorxu ilə pul tələb edib və rüşvət alıb. Bakı Hərbi Məhkəməsində keçiriləcək proses sentyabrın 23-ünə təyin edilib. Məhkəmə iclasına Bakı Hərbi Məhkəməsinin hakimi Cəmal Ramazanov sədrliyə edəcək. Qeyd edək ki, Nizami Şirinovun həmin vəzifədə çalışdığı müddətdə qeyd edilən qurumun tərkibində olan idarənin rəisləri işləmiş Elcan Abdullayev və Elman Tahirov, əməliyyat müvəkkili işləmiş Nadir Nəzirov ilə mütəşəkkil dəstə tərkibində zərər çəkmiş şəxsin və onun yaxın qohumlarının şəxsiyyətləri üzərində zor göstərilməsi haqqında rüsva edici məlumatlar yayma hədəsi ilə ayrı-ayrı şəxslərin küllü miqdarda əmlakını və pul vəsaitlərini ələ keçirməsinə, xidməti vəzifəsinin icrası ilə əlaqədar qanunsuz hərəkətə görə, eləcə də xidmət üzrə ümumi himayədarlıq müqabilində küllü miqdarda rüşvəti hədə qorxu ilə tətbiq etməklə almasına, həmçinin cinayət yolu ilə əldə edilmiş küllü miqdarda əmlakın legallaşdırılmasına əsaslı şübhələr müəyyən edilib. Nizami Şirinova Cinayət Məcəlləsinin 182.3.2 ağırlaşdırıcı hallarda hədə qorxu ilə tələb etmə, 193.1.3.2 cinayət yolu ilə əldə edilmiş pul vəsaitlərini və ya digər əmlakı legallaşdırma, 311.3.4 ağırlaşdırıcı hallarda rüşvət alma və digər maddələr ilə ittiham elan edilməklə barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Elcan Abdullayev, Elman Tahirov və Nadir Nəzirov həmin məcəllənin 341.2.1, 341.2.3-cü vəzifə səlahiyyətlərindən sui-istifadə və ya vəzifə səlahiyyətlərinə aşma və digər maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə barələrində başqa yerə getməmək haqqında iltizam qəti imkan tədbiri seçilib. Cinayət işinin ibtidai istintaqı zamanı vurulmuş maddi ziyanın bir hissəsinin ödənilməsi təmin edilib. Xüsusi müsadirəni təmin etmək məqsədi ilə məhkəmənin qərarı ilə təqsirləndirilən şəxslərə məxsus daşınmaz əmlak üzərinə həbs qoyulub. Cinayət işi üzrə ittiham aktı təsdiq edilərək baxılması üçün adiyyatı üzrə Bakı Hərbi Məhkəməsinə göndərilib. Türk jurnalist Mustafa Gürbüz, Rüfət Muradlı ilə müsahibəsi zamanı Fətullah Gülən və Rövnəq Abdullayev arasında olan münasibətlərdən, bunun ictimailəşdirilməsindən sonra ANS televiziyasının bağlanması və bu müsahibəni paylaşması nəticəsində Mübariz Mənsimovun həbs olunmasından danışıb. Jurnalist tarixləri diqqətə çatdıraraq Mənsimovun Facebookda müsahibənin sırf Abdullayev ilə bağlı hissəsinin paylaşılmasından bir gün sonra polislər tərəfindən aparılması və ertəsi günü həbs olunduğunu qeyd edir. Bu konudaki değerlendirmem şöyle Rüfet Bey, biraz farklı evet. Düşünüyorum. O söz konusu röportajda Ganire Hanım'ın sorduğu Azerbaycan'dan kimseyle görüştünüz mü diye soruyor Fethullah Gülen'e. Biz burada onun kayıtlarında yayınladık yani. O da diyor ki işte Sokar'la görüştüm diyor. Bakın orada bir şeyde bulunuyor, ifşaatta bulunuyor Fethullah Gülen. Diyor ki oradan diyor onun başındaki diyor zat geldi buraya diyor. Rövnek Abdullayev'i kastederek bizden diyor Amerika'da bir takım lobi faaliyetleri için bizden destek istedi. Biz de diyor kendisine yardımcı olduk, birilerini görevlendirdik. O görevlendirdiği kişi de Kemal Öksüz, imamı, Houston imamı cemaatin. Dolayısıyla bu ifşaattan sonra ortalık zaten karışıyor. Azerbaycan'da ANS televizyonu bağlanıyor dediğiniz gibi. Burada enteresan olan nokta şu. Mübariz Mansimov, Ganire Hanım'ın bu paylaşımını kendi sosyal medyasından paylaşıyor. Ve paylaştığı tarih, Rüfet Bey dikkatinizi çekerim, 14 Mart 2020. Bunu paylaşımı yapıyor, bir gün sonra Mübariz Bey tutuklanıyor, gözaltına alınıyor. Yani bu burada artık tesadüf sayılmaz. Evet, ama burada şöyle bir şey var. Yani Mübariz görünen şeyi söyleyelim, en azından bizim anladığımız o. Mübariz Mansimov burada bir takım çok hassas sinir uçlarına dokunduğu ve etkili olduğu için bunun duyurulması, bunun
ifşa edilmesi anlamında çok etkili bir figür olduğu için artık düğmeye basıyorlar. Yani diyorlar ki tamam artık mübariz Mansimov bizim normal şeylerle durduramayacağız, ikna edemeyeceğiz. Anlaşıldı ki başka çare kalmadı deyip düğmeye basılıyor ve bir gün sonra gözaltına alınıyor. İki gün sonra da tutuklanıyor. Azərbaycanda Türkiyə Silahlı Qüvvələrini təmsil edəcək xidmət qrupu komandanlığına 4 general təyin edilib. Bu barədə məlumatı hərbi ekspert Ədalət Verdiyev öz Facebook hesabında paylaşıb. Məlumat əsasən, Türkiyə Quru Qoşunlarının əməliyyat üzrə rəisi general-mayor Bəxtiyar Ersay Azərbaycanda xidmət qrupu komandanlığına təyin edilməklə Türkiyə Baş Qərargahının əmrinə verilib. Həmçinin general Abdullah Qatırçı da Azərbaycan xidmət qrupu komandanlığının birgə mərkəz komandanlığına təyin edilib. İlmə ilə Egey Ordu Komandanlığına təyinat alıb. General Ender Güner Azərbaycan Xidmət Qrupu Komandanlığının baş qərargah rəisi təyin edilib. Bununla yanaşı, Türkiyə Silahlı Qüvvələrinin Bakıdakı hərbi attaşesi də dəyişib. Yeni hərbi attaşe General Zəkəriyyə Yalçın təyin olunub. Qeyd edək ki, bir müddət əvvəl Türkiyə kütləvi informasiya vasitələrində söz gedən təyinatlar barədə məlumat yayılıb. Məlumata əsasən, 4 generalın təyin edilməsi ilə Türkiyə Silahlı Qüvvələrinin Bakıdakı nümayəndəliyinin sayı da artıb. Hakim Yeni Azərbaycan Partiyası İdarə Heyətinin sabah sentyabrın 10-unda keçiriləcək iclasında partiyanın rayon və şəhər təşkilatlarının sədrlərinin bir neçəsi vəzifədən azad ediləcək. Sabahki toplantıda partiyanın yerli təşkilatlarının sədrləri seçiləcək. Amma Yeni Azərbaycan Partiyası Gəncə Şəhər Təşkilatının sədri deputat Naqif Həmzəyevin, Ağdaş rayon təşkilatının sədri Milli Məclisin üzvü Cavid Osmanovun, Nəsimi rayon təşkilatının sabiq sədri deputat Məlahət İbrahim qızının, Qaradağ rayon Təşkilatının sabiq sədri deputat Aydın Hüseynovun, Yeni Azərbaycan Partiyası Səbail rayon təşkilatının sədri keçmiş deputat Şəmsəddin Hacıyevin və bir neçə keçmiş deputatın hakim partiyanın rayon və şəhər təşkilatlarının sədrləri vəzifəsinə namizədikləri irəli sürülməyəcək. Qeyd edək ki, hakim partiyanın son qurultayında qəbul olunmuş yeni nizamnamaya görə rayon təşkilatlarının sədrləri ikinci vəzifə tuta bilməzlər. Bura həmçinin parlamentdə təmsilçilik də daxildir. Azərbaycanın Qarabağ iqtisadi rayonunun bir hissəsində müvəqqəti yerləşdirilmiş Rusiyalı sülhməramlılarla erməni hərbçilər arasında silahlı insident baş verib. Bu barədə məlumat sosial şəbəkələrin erməni segmentində yayılıb. Məlumata görə münaqişəyə səbəb Rusiyalı sülhməramlıların Ağdərə rayonu istiqamətində ermənilərin quraşdırdığı postlardan birinin sökülməsini tələb etmələr olub. Sülhməramlıların tələbini yerinə yetirməkdən boyun qaçırdıqlarına görə erməni hərbçilərlə münaqişə yaranıb. Münaqişə yaransa da Rusiyalı sülhməramlılar postu söküblər. Lakin ermənilər həmin ərazinin minalandığını Rusiyanın sülhməramlı kontingentinin mənsublarına bilərəkdən deməyib. Nəticədə sülhməramlılardan 2 əsgər piyada əleyhinə minaya düşərək ağır yaralanıblar. Yaralılar Xankəndidəki hospitala aparılıb. Qeyd edək ki, Rusiyanın Qarabağdakı sülhməramlı kontingentinin komandanlığı olayı araşdırır. Daha bir deputatın intim videosu yayılıb. Söhbət Gürcüstan parlamentinin Azərbaycanlı deputatı Ruslan Hacıyevdən gedir. Bu barədə video görüntülər sosial şəbəkələrdə paylaşılıb. Belə ki, video danışıq zamanı ekran görüntüsünün qeydə alındığından xəbəri olmayan 43 yaşlı deputat tura salınıb. Xatırladaq ki, ötən gün Yeni Azərbaycan Partiyasının Binəqədi rayon təşkilatının sədri Ramiz Göyüşovun da buna oxşar intim görüntülər yayılmışdı. Hər iki şəxsin videosunun çəkilməsi mexanizmi eynidir. Belə ki, videonun yayılması prosesində əvvəlcə gözəl görünüşlü bir xanıma məxsus profildən şəxsə dostluq göndərilir. Sonra həmin xanım tanış olmaq istədiyini bildirir. Daha sonra isə çılpaq formada görüntülü zəng edir. Bu zaman danışıq qeydə alınır. Prosesdən sonra həmin video ilə tora salınan şəxsdən pul tələb olunur. Pulu vermədiyi təqdirdə isə onun videosu sosial şəbəkələrdə yayılır. İran İnqilab Keşikçiləri Qvardiyasının qırıcıları İraqın şimalında terrorçu PKK-nın mövqelərinə zərbə indirib. Məlumatı İran İnqilab Keşikçiləri Qvardiyası yayıb. Bildirilib ki, əməliyyatda Şahid 129 pilotsuz uçuş aparatı da iştirak edib. Məlumata görə, terrorçuların başçılarının toplanma və təlim mərkəzinə 7 raket atılıb. Stat, mərkəz dağıdılıb, onlarla terrorçu zərərsizləşdirilib və ya yaralanıb. Statın sonu. Qeyd edək ki, bu günlərdə İran İnqilab Keşikçiləri Qvardiyası Quru Qoşunları komandanı Brigada Generalı Məhəmməd Pakpur rəsmi Bağdad və Ərbilə səslənərək İranın təhlükəsizliyini təhdid edən terrorçulara İraqda yer verməməyə çağırıb.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sentyabrın 10-da Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 18-20, gündüz 24-27 dərəcə isti. Bakıda gecə 18-20, gündüz 24-26 dərəcə isti olacaq. Atmosfer təzyiqi 766 mm civə sütunundan 761 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70, gündüz 45-50% olacaq. Abşeron çimərliklərində şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu şimal çimərliklərində 23-24, cənub çimərliklərində isə 24-25 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-22, gündüz 25-29 dərəcə isti, dağlarda gecə 5-10, gündüz 12-17 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.